Salam heykəllər ölkəsinin sakinləri, bahalı və hündür binalarlı ölkənin kasıb və alçaldılan insanları. Ümidvaram ki, səfalət və yoxsulluqlar diyarında məmur kələklərindən sağ qala bilmisiniz. Hə, siz sağsınız, hökumətiniz isə sizə, yəni xalqa soldur, yəni müxalifdir. Dünyada tək-tük xalqlardanıq ki, iqtidarı iqtidar deyil, xalqa müxalif mövqeyindədir. Necə deyərlər? Bu da bir talidir, yaşayırıq biz. Daşınır, talanır, hey sərbətimiz. Bəs səbəb nədir? Yoxsa kölələr? Həm ağız, həm dil var çıxmır səsimiz. Qulaqlar batıran ahlar, nalələr. Dağılıb puç olan nə çox talilər. Dəyərli izləyicilərimiz, bu da məndən, Arzu Sayadoğlu'ndan sizin üçün balaca çizma qaradır. Arada şairliyim tutanda sözlərlə rəqs edirəm. Bütövlükdə sözlərin şəklini çəkmək, rəqəm kimi kvadratlaşdırmaq, kublaşdırmaq, boşalaşdırmaq və qafiyələndirməyi çox sevirəm. Hə, indi deyin görə yuxarıdakı şeirdə deyildiyi kimi, puç olan talilərdə Əbdürrəhim bəy Haqverdiyev demişkən, kimdir müqəssir? Cəfər Cabbarlının cavabı ilə desək, yaşadaraq öldürən, öldürərək yaşadan. Studiyada Arzu Sayadoğludur. Kanal 13-ün efirində iç mal verilişini izləyirsiniz, dəyərli izləyicilər. İnsanlığın az, maldarlığın isə çox inkişaf etdiyi ölkəmizdə mal sözünü hərə öz aləmində anlayır. Kimisi mal deyərkən material, kimisi mal qara, kimisi isə damara yer edilən üç hərfli kimi anlayır. Məsələ sözün hərf deyil, adamların özünün hərf olmamasındadır və ya o məşhur ifadədə deyildiyi kimi. Məsələ vinimatilini olmaqdadır. Adamlar gərək bir-birinə vinimatilini olsun. Sən mənə bir matin olarsa, mən də sənə. Düzdür. Xalqın kanalındasınız. Ədəbiyyatdan, ictimaiyyətə, siyasətdən, fəlsəfə və haqq gerçəklərinə doğru bir çox məsələlərə burada işıq tuturuq. Ölkənin qaranlıqlarına işıq tutmaq, aydınlatmaq bu kanalın əsas görəvidir. Bura bir demokratiya sandığıdır. Xalqın səsinin duyurulub eşitdirildiyi bir yer. Siyasətə nəzarət qurumu olan jurnalistikanın müqəddəs görəvi gerçəklərin məkanıdır, yəni bura. Doğruları xalqdan gizlətmək, əngəlləmək cinayətdir. O səbəbdən də gerçəkləri eşitmək hər kəsin haqqıdır, deyirik. Dəyərli izləyicilər, Azərbaycanda çox ciddi bir iqtidar sorunu var. Həmçinin çox ciddi də ədalətli, demokratik və vicdanlı siyasət yürütməli, xalqa təkliflər verən müxalifət sorunu var. Bu boşluğu millətin özünün təşkilatlanması, ictimai birliklər qurması, akademiklərin, ekspertlərin fəallığı doldura bilər. Bu məsələni çözmək üçün öncəlikli olaraq bu xalqı idarə etməyə iddialı olan siyasi qurumlar bir araya gəlməlidir. Çünki bu idarə etməyə talib olduqları üçün bunu çözmək öncə onların, həmin siyasilərin görəvidir. Dediyim odur, illərdir bu edilmir. Bütün siyasi partiyalar sanıram ki, bir araya gəlməli, ölkənin idarə sistemini, idarə etmə sistemini bəlirləməlidir. Bu məmləkətin, bu boşluq açıqca görünür, müxalifət də istəmir mi əcəba? Dövlətin harada bitdiyi, yapın harada başlaması ilə bağlı bütün sərhədlər pozulub bu ölkədə. Dövləti siyasiləşdirdilər, dövləti ictimai və hüquqi qurum olmaqdan çıxartdılar. Halbuki belə olmamalıdır. Bir ölkədə ki, qanun yazanlar ona ən çox əməl etməli olanlar onu pozursa, o məmləkət çoxdan bitir. Vicdanlar çoxdan çürüyüb, dirilər çoxdan ölüb və ya Tolstoy demişkən, canlı meyitlərə çevrilib sanki, ölmüş ruhların kölgələri ihtiyəsən. Ona görə ki, Abdullayev Rövnəklər, Əli Həsənovlar, Elmar Məmmədyarovlar, Ceyhun Bayramov kimiləri bizi idarə edir. Bu cür acgöz yaratmaz və xalqın büdcəsinə qənim kəsilən korrupsiyonel tiplər necə ki bizlərə rəhbər təyin edilir, gündəmimiz korrupsiya, məmur cinayətləri, talanlar və məhv edilən məmləkət olacaq təbii ki. Biz Kanal 13 olaraq gerçəkləri söyləməyə davam edəcəyik. Hakimiyyət bizdən çəkinməsin. Biz xalqın kanalıyıq. Bizim görəvimiz an etibarilə siyasət deyil, xalq olmaq, xalqın səsi olmaq və iqtidara gəlmək üçün xalqın səsinə ehtiyacı olan siyasiləri xalqa qarşı həssasiyyətə dəvət etməkdir. Biz dərdi olanın kanalıyıq. Çalışmamızda bir istəyimiz də vətəndaşlarımızın dərdinin olmamasıdır, təbii ki. Bunu tək biz deyil, bütün siyasi qurumlar, idarə edicilər istəməlidir. Ölkəmiz əldən gedib yanlış siyasətlərlə deyiləcək min bir dərd var. Ədalətin şam kimi əridiyi, yalanın ayaq açıb yeridiyi, cahilin elimdən dəm vurduğu, millətin ah fəğan etdiyi bu məmləkətdə necə susmaq olar, haram təriflər yağdırmaq olar, anlamaq mümkün deyil. Məmurların haqqa deyil, nəfsə etiqad etdikləri bir ölkədə yaşayırıq. Şair Ramiz Təkani demişkən, varlı süfrəsində olan tox milçək, görür ac kasıbdan hörmətdə yüksək,
pul üçün fağıra hansısa eşek, əgər əmr edirsə xoruz tək, banla, dinicə barışım mən bu zamanla, kasıb nə deyirsə əşi deyirlər, dəlidir, işləmir başı deyirlər. Mənlik ölçülürsə dövlətlə, şanla, de, necə barışım mən bu zamanla, yayın istisində, qışın qarında, kişi var yaşatmaq intizarında, neft-qaz ölkəsində, qul bazarında, eşək tək işləyir çulla, palanla, de, necə barışım mən bu zamanla, cinayət törədən hakim bizdədir, xəstəsin öldürən həkim bizdədir, özünü kəşf etməyən alim bizdədir, bu əsəbi başla, bu dərdli canla, de, necə barışım mən bu zamanla. Hə, dəyərli xalqımız, yeni kadr kimi təyin edilən təhsil naziri Emin Əmrullayev isə vətəni qoruyan əskərləri aşağılayan müəllimlərə yer verir öz idarə etdiyi qurumda. Bu cür beyinləri təmizləməkdənsə təhsil haqqının baha olmasını qəbul etməyən, hətta bu bahalılıqdan gileylənənlərə əksinə, kimin pulu varsa, kim varlıdırsa o universitetdə təhsil ala bilər. Deyərcəsinə, konstitusiyada hər kəsin təhsil almaq hüququnu özü pozmuş olur və məhdudlaşdırmış olur cənab nazir. Əmrullayev kimilərinin nazir ola bildiyi məmləkətdə yaşayırıq. Yoldaşlar, keçmişimizdən bugünümüzə qədər dövlətlər yıxıb dövlətlər quran bu rəşadətli millət indi belə bir təfəkkürlü, xalqın üzünə ağ olanların əlində əsir kimi inildiyir. Hindistandan Suriyaya, Dərbənddən Zəncan və Qəzvinə, Bakıdan İravana qədər iki qitədə milyonlarla kvadrat kilometrlik ərazini idarə edən bu uca millət, Azərbaycan türkləri nə günlərə qaldı ki, nə günlərə? Onlarla dövlət quran bu insanların dövləti yoxdur bugün. Varsa o dövlət niyə özünü vətəndaşın cibində, həyatında hiss etdirmir? Əksinə, bu günlərdə neftin, suyun qiyməti bahalaşdı. Adı dəfələrlə xalqın pullarını mənimsəməkdə, rüşvətxorluqda və korrupsiya cinayətlərində hallanan Rövnək Abdullayevin başçısı olduğu neft şirkəti, ölkənin bir nömrəli gəlir gətirən Sokarı, yəni dünya brendi olsa da, bacarıqsız idarəçilik səbəbindən iflasa doğru gedir. Büdcəyə gəlir gətirməkdənsə, xalqın vergisi hesabına büdcədən dotasiya alır bu şirkət. Ancaq buna baxmayaraq, yoldaş Abdullayev bunun yerinə bu bahalaşmaları etdirərək, həmin gələn pullarla onu tənqid edənləri təhqir edəcək troll dəstələrinin sayını artırır. Belə bir məmləkətdə yaşayırıq. Belə birilərinin bizi idarə etdiyi diyarda yaşayırıq biz. Bunları sosial mediada fərqli-fərqli ziyalıların, ictimai fikir adamlarının yazılarında da görə bilirik biz. Eynisi ilə Qorxma Hüseynovun rəhbəri olduğu Azərsu Tarif Şurasının qərarı ilə qiymətləri 200% bahalaşdırır. Qorxmaz Hüseynovun rəhbəri olduğu qurum bu addımla xalqda hakimiyyətə qarşı ciddi narazılıq yaratmaq istəyir, bəlkə də. Nə səbəbə? Niyə? Faiz, bahalaşma faizinə səbəb nədir? Həm də 200%. Bu həddə yüksək bahalaşmalar Azərbaycan xalqının çox da görmədiyi, öyrəkmədiyi faiz dərəcəsidir. Qiymət artımı rəqəmləridir, təbii ki. Bir vaxtlar Azərbaycan xalqına tərif şurası üzvləri qənim kəsilmişdi. Hər yanlışa çürük başları ilə yaltaqlıq üfunətləri ilə məddahlıqla təriflər yağdırırdılar. O səbəbdən tərif şurası deyirəm. İndi isə tərif şurası yanlış və qanunsuz qərarları ilə xalqa qənim kəsilib. Qorxman Hüseynovun rəhbəri olduğu qurum xalqın əleyhinə gedərək bu kanalizasiya rüsumlarını 100% bahalaşdırır. İndi gərək düşünək, hansı daha təhlükəlidir? Tarif yoxsa tərif şurası? Verilişimiz davam edir. Bir yerlərdə ki, bir oyunlar dönür, bunu anlamaq hələ də gec deyil. Bunlar azmış kimi Zakir Həsənov da digər iki qurum rəhbərinə qoşularaq, canını qanını qoyaraq vətəni qoruyan hərbçilərimizin maaşını azaltdı. Həm də yarı və yarı. Xeyli sayda hərbçi şikayətləri var. Görürük, bunlar nə edilir amma? Qanunlar deyir ki, Zakir Həsənovun heç bir hüquqi haqqı yoxdur bu cür qərarlar verməyə. Milli Məclisə təqdim edilməli və dövlət başçısının sərəncamı ilə yerinə yetirilməlidir. Amma yoldaş nazir xalqda narazılıq yaradan məmurlar kolonuna qoşularaq bu karvanı daha da genişlətmiş olur. İşsizliyin, pandemiyanın, ədalətsizliyin hökum sürdüyü Azərbaycanda xalqın durumunu bir qədər də ağırlaşdırmağı məmurlar özlərinə zövq və keyif alma duyğusu olaraq görür. Kanal 13-ü izləyirsiniz, dəyərli izləyicilər. Studiyada Arzu Sayadoğludur. Dəyərli dostlar, vətən bizi birləşdirən dəyərdir. Siyasət və iqtidar olmaq vətəndən sonra gəlir. Dərin tartışmalar və ittihamlardan tamamən uzaq yeni növ siyasət anlayışına ehtiyac var. Sanıram, iqtidarı müxalifəti, müxalifəti isə iqtidarı qaralayıb sərt, ağır tənqidləri
deyil, mehriban, xalqa söykənən bir siyasi əxlaqa gərək var. Siyasətdə Azərbaycan ittifaqı təbii ki, ölkə naminə olmalıdır. Bu, ən üst siyasi kimlik olmalıdır, sanıram. Nəinki YAP və ya digər siyasi partiyalar. Ölkəmizin də yerləşdiyi bölgəmiz qaranlıq və kürəsəl projenin ana hədəfi olacaq min illik mücadilənin ən acımasız dönəmini yaşayır. Boyunduruq altındakı mandaçı, vassalçılıqdan Azərbaycan vətəndaşlarına, türk və müsəlmanlara qarşı çox uluslu ölkənin qərbindən, güneyindən, quzeyindən açılan cəbhələr bizim əlimizi erməni işğalçılarına qarşı zəif edirdi. 30 ildir ki, bu sadaladığım ərazilərdən ölkəmizin gələcəyinə qarşı qurulmuş kirli, xain ittifaqlar uzun illər bizi faciələr, torpaq həsrəti dadmağa məcbur və məhkum etdi. Ta ki, toparlanıb, Türkiyəmizin də gücünü görərək, xalqımız, ordumuz və siyasi partiyalarımızın birliyi ilə dost Pakistan və digər ölkələr də buraya qaçsaq, mənzərə daha da aydın görünür. Yerləşdiyimiz bölgə bizim nəinki bahalaşma kimi az önəm daşıyan mövzulara köklənməyimizi tələb edir. Hətta çevrəmizdə bu qədər əleyhdarımız olan dövlətlərin olması bizdən olası bir fövqəladə savaşlara, ani hücumlara qarşı qeyri-nizami hərb planlarının olduğu strategiyalar yazmağı, planlar hazırlamağı tələb edir. Əlimizdə bu sadalananlar üzrə çoxtərəfli planlar, debütlər, force major hallara qarşı B, C, D planlar olmalıdır, dediyim odur. Ancaq neft, qaz, qızıl ölkəsində biz nəyi danışmalı oluruq? Acgöz məmurların rüşvətxorluğunu, geriliyi. Necə deyirdi Sabir babamız? Dindirir əsir bizi, dinməyiriz. Atılan toplara diksinməyiriz. Əcnəbi göydə balonlarla gəzir, biz hələ avtomobil minməyiriz. Allah Mirzə Ələkbərimizə rəhmət etsin. O, öz millətini dünyanın ən qabaqcıl xalqları arasında görmək istəyirdi. Belə bir yaşam onlara arzu edirdi. Millətinin ac saxlanılmasını deyil. Elə bu səbəbdən də tənqidi satiraları, yazıları ilə daim səfaləti məmur forsunu qabardır, ölkənin gələcək inkişafı üçün təkliflər verirdi. Dediyim odur ki, vətənin inkişafı gələcək təhlükələrini indidən çözmək yerinə xalqın maddi olaraq inildədilməsi, ölkənin məhv etmək istəyənlərin kəskin iştahının qurbanına çevrilmiş toplum halına gətirilmişdir. Bu düzən mütləq dəyişdirilməlidir. Bunu ya iqtidar özünü bu cür məmurlardan və təfəkküründən qurtularaq etməli, ya da Azərbaycan xalqı bu cür yaşayışı haqq etmədi ki, bu toplumun reaksiyasından da bəllidir. Eyni durumla barışmayacaq, dediyim odur, xalq bunu demək istəyir. Bunu son 5 ildə ictimai qınaqlar, etirazlar və hazırki bahalaşmanı dilə gətirənlərin səsi təsdiq edir. İqtidarımız elan etdiyi bu yeni nizami Gəncəvi ilində dahi sənətkarın bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Beytinə istinad edərək, içməli suyun qiymətini 100%, yəni 35 qəpikdən 70 qəpiyə qaldırmaqdansa, iqtidarımız dünyaca tanınmış ədibimizin xəmsəsində yaratdığı cənnət məkan, utopik ölkəni qurmağı özünə yol seçsə, xalqın qəlbinə daha çox yer edə bilər, qazana bilər, dediyim odur. Xalqa, insanlığa doğru addım atmaq həm də Allaha doğru addım atmaq deməkdir. Çünki insanı da uca Allahın özü yaradıb. Dediyim budur. Hə, bir də ki, yaxşılıq, xoş əməl də Allahın bizə təklif etdikləri sırasındadır. Xalq demişkən, bura kanal 13-dür. Daima xalq, xalq, xalq deyən bir kanal. Yaşasın xalqımız, yaşasın insanlıq. İç mal verilişini izləyirdiniz, dəyərli izləyicilər. Verilişimizi mütləq bəyənib, fikirlərinizi yazın ki, xalqın səsi daha gür eşidilsin. Bura xalqın kanalıdır. Xalqa doğru yoldur bura. Məmurların öz yanlışlarını düzəldəcəyi bir güzgü, yəni. Arzu edirik ki, hər ayda çıxıb xalqa yalan vəd verən, simasını dəyişdirərək rəng alıb rəng verən siyasi bu qələmlərdən qurtulmuş bir ölkədə yaşayaq. Qoxuları ilə xalqı diksindirən və bizi təhdid edən yaramazlara demək istəyirəm ki, siz elə bu qələmunsuz, bu qələmun xalqa xidmət edən jurnalistika isə ilahi ruzi bərəkət kimidir. Bu qələm un. Necə deyərlər, qorxulu və çətin işlərin mürəkkəbini qələmin mürəkkəbi aydınladar. Sağ olun, salamat qalın.